Salam əziz məmələr, deməli bu günki yarışda olan sualların izahına baxacağıq. Birinci sualda sifətin işlənmə ardıcıllığını bilmək lazımdı. Bunun üçün ən asan düstur Nosas Comp və ya Nossa Comp deyə bir ardıcıllıq yada saxlayırıq və bunları qıraqda yazıb özünüz üçün qeyd edirik ki, ə, açıqlaması nədir? Nosas Comp və ya Nossa Comp dediyimiz şeyin açıqlaması ə, number opinion size A shape bəzi e, məsələn Cambridge size shape A olaraq verir. Color, origin, material, purpose. Bu şəkildə e, numberin yerinə ən birincə determinant də deyə bilər. Yəni də orada sayı yox, konkret e, başqa bir determinant da ola bilər. Yəni bu ardıcıllığın uyulmadığı, pozulduğu variant tələb olunur bizdən. Elə A variantı da yanlış cavab. Çünki e, unusual opinion bildirir qeyri-adi. Yəni mənim üçün məsələn hər hansı bir ə, uşağa ad qoymaq istəyəndə ad deyirlər, deyirəm nə qeyri-adi addır? Siz deyirsiniz ki, nə qeyri-adi? Məsələn flan kəsini tutaq ki, mənim babamın da adı bu addı idi və flan kəsinin adı da mən bu adı çox eşitmişəm. Yəni unusual opinion bildirir. Ona görə ki, mənə görə qeyri-adi olan şey sizə görə adi ola bilər. Yəni bu konkret fakt deyil. Hər kəsin öz fikrinə görə dəyişə biləcəyi bir şeydir. Mənə görə gözəl olan bir şey sizə görə çirkin ola bilər. Ə, yəni opinion bildirdiyinə görə, noun possessivlığını, noun possessivluğunu xatırlayın. A opinion gəlməli idi sifətlərin ən birincisi olaraq, yəni a very long hissədən, yəni long-dan əvvəl gəlməli idi ona görə yanlışdır. A variantı bizdən də yanlış istətinə görə doğru cavab olacaq A variantı. A B variantında yanlışlıq yoxdur çünki sifət düzdür. Adətən ayətə in etdiyi sözün əvvəlində işlənir. Amma dedik ki, mürəkkəb qeyri-müəyyən əvəzliklərdən, yəni törəmə vəzifələrdən sonra gəlir sifət. Eyni sinqdə burada törəmə vəzifə olduğuna görə unusual ondan sonra işlənib. C variantında dediyimiz ardıcılığa baxaq. Baxın beautiful ə, nədir? Opiniondür əlbəttə ki. Dəyimiz kimi mənə görə gözəl olan bir şey sizə görə gözəl olmaya bilər. Ə, tall on 16 ölçüsüdür. Sin shape formasıdır. Young age-dir. Dəyimiz ki, bəzən də nosocomtu, bəzənə nosocomtu amma ə, bu ardıcıllıq əsasən pozulmur. Ə, yəni young gənc onun yaşını age bildirir. Ə, black haired ə, rəng deyək bir növ, yəni qara saçlı ə, xanım və Scottish təbii ki, onun ə, milliyyətini origin bildirirdi. Sədə yanlışlıq yoxdur. Yəni ardıcıllıq doğrudur. D variantı yenə amazing opinion bildirir a little balaca onun size ə, forması ölçüsünü bildirir. old yaşını göstərir. Ə, deməli chinese yenə yəni, origini göstərir. doğrudur. ardıcılıq e variantında round yumru shape formanı göstərir, italian origin göstərir. Ə, christmas is purpose-də, yəni nə məqsədlə hazırlanıb bu keks? ميلاد üçün. Yəni burada da ardıcılıqda problem yox idi. Yanlış olan şey a variantı idi. unusual longdan əvəl işlənməli idi ə bu dəstəyə qayda verilmişdi və bu qaydanın hansı və deyək e, variantlarda feilin növlərini görüyü hansı feilə aid olduğunu müəyyənləşdirməlidik. Deməli, bəzi feillər adətən, a, yəni bəzi feillərdən sonra adətən isim, ismin birləşməsi, əvəzliklər gəlir ki, bunlar e, direct və ya direct object dediyimiz a, belə deyək də funksiyada işlənir. A, yəni tamamlama funksiyasında işlənir və bu o, deməli e, feillər, hansı feillərdə? Əlbəttə ki, tamamlığı olan feillər təsirli feillərdə, yəni transitive verb olmadı doğru cavab D variantı. Intransitive təsirsiz feillər, yəni bunlar özündən sonra tamamlıq tələb etməyən feillərdir. Məsəl üçün uh, I jumped, I run, mən hopdum hop pandım tullandım qaçdım nəyi sualı nəyə sual tamamlıq yəni sualını verə bilmirik tamamlığa ehtiyac yoxdur da cümlə tamamlıqsız da a, belə deyək məna tamamdır ona görə də onlara deyirik intransitive verb yəni tam tamamlığa ehtiyacı olmayan tamamlıqdan ın, tamamlıq tələb etməyən feillər regular bildiyimiz qaydalı feillərdir yəni keçmiş zaman forması i ilə düzələnlər C variantı yəni bunun ın, bu tamamlıqla isim ismin birləşmə vəziyyətinə heç bir adəti yox idi irregular qaydasız yenə yəni də kökündən dəyişən idi keçmiş forması bularında qayda yox idi çünki onların da içində təsirli və təsirsiz olaraq, yəni tamamlıqla işlənə bilən, tamamlıqla işlənə bilməyən feillərimiz var. Transitive dediyimiz doğru qaydadır, təsirli feillərdir. Yəni hansı feillər gözündən sonra mütləq tamamlıq işlənməsini tələb edir. Yəni məsəl üçün ə, tutaq ki, diyək, ə, I brought cümlə görsüz nə tamam qalıb? Mən gətirdim. Nə gətirdim? Nəyə gətirdim? Məsələn, I brought your bag. Sənin çantanı gətirdim ə de, yəni doğru cavab idi. Copy the verb dedikdə isə be, bizim ənənəvi formatda alışdığımız, e, deməli, bağlayıcı feillər, yəni link verb-lər nəzərdə tutulur. E, ona görə də e, bunonday, yəni təbii ki, adiətli yox idi. Link verb-də tamamlılıq tələb edirdiyə bir şey yoxdur. Yəni copy the verb sizin üçün belə deyək, qeyri-tanış anlayışdısa, link verb olduğunu bilin və o qaydanı götürün. Yəni to feel, to be qərao become, taste, stay e, kimi, smell kimi feillər. Nəzərə tutur ki, hansılar ki link verblər, bağlayıcı fel funksiyasında işlənən feillərdir. Yəni onların müraciəti yoxdur. Qaydiya əsasən düz cavab D variantı olmalı idi. A3-də hansı variantda yanlış işlənmiş feilin olmadığı soruşulur. Baxın, bu tip başlıqlarda diqqətli olun, çünki sizə iki inkarlıq verib, düzdür? Not var, misused var əmissius yanlış işlənmiş fel desəydi, okey, deməli biz yanlış variant seçəcəyik, amma yanlış işlənmiş fel olmayan deyirsə, deməli doğru, feilin doğru işləndiyi variant, yəni düzgün cavab tələb olunur qısacası. A variantında, ümumiyyətlə bütün variantlarda burada lay, lay, qarışıq salınan fel məsələsinə toxunulub. Bunu yadda saxlamağın ən yaxşı üsulu həmin feilləri deməli ya tamamlılıqla baxmaqdır. Baxın, necə? Birincisi lay Yəni lie yazılan felimiz LIE şəklində. Yazılan felimiz iki mənası var. Bir yalan danışmaqdır, bir də uzanmaq mənasındadır. Uzanmaq, yerləşmək. Və bundan sonra təbii ki tamamlıq gəlmir. Yəni lie felimiz B variantında olan məsələn, sizsiz versiya lie felindən sonra tamamlıq gəlmir ə çünki təsirsiz feildi. Amma digər feilimiz A variantındakı yazılmış eyni formaya baxın, lay. Sadəcə feilin özünə baxın. Qoymaq feili, e, yerləşdirmək qoymaq feili bundan sonra isə mütləq tamamlıq gəlməlidir. A, və ikinci bir fərqi B variantındakı kimi yazılan siz versiya lay feili məcəldə işlənmir, çünki təsirsiz feildi. A variantdakı lay feili isə məcəldə işlənə bilər, çünki təsirli feildi, qoymaq nəyi? A variantı yanlışdı. Niyə yanlışdı? Çünki Ə baxın. His coffin, onun tabutu ora qoyuldu, düzdür? Yəni qoymaq lay fair idi, okey, məchulda işlənməlidir. Məchulun düzülürsə be plus participle tuydu. Yəni was lay yox, was laid olmalı idi. L A I D. Azərbaycan dilinə desək, laid şəklində yazılmalı idi. B variantı doğru cavabdır gelay dedi həm də yerləşməyi deməkdir. Kənd e, vadidə, dərə, dərələli bir yerdə yerləşir. Yəni qısacası özündən sonra tamamlıq yox idi, ehtiyac da yox idi və e, doğru şəkildə village üçüncü şəxsdəki olduğu üçün üçüncü şəxs tək dindi ki, zamanda felin sonuna s şəxs səslə artırılıb. B doğru cavabdır. C variantı yenə yəni, yanlışdır. Niyə? Baxın, live felindən sonra dedik tamamlıq gəlmir. Yəni burada yazılan live felindən sonra Amma burada saloon carpet var, xalça sözü var. Tamamlığımız var. Demək ki, A variantındakı lay feili olmalı idi tamamlıq varsa lay. Hemen uh, came to lay the saloon carpet olardı, xalçanı salmaq üçün gəlib kişi. Uh, D variantı yenə də lay awake. Mən uh, bu uzanmaq fikridir, düzdür? E uzanmaq feili idi, düzdür? Uzanmaq da B variantdakı kimi lay feili idi və uh, qaydasız feildi, kökdən dəyişirdi. Lie keçmiş zamanı lay olurdu. Yəni ə, uzanmaq, yalan danışmaq felini, yalanlaşmaq demək, uzanmaq felinin, lay felinin keçmişi kökdən dəyişir. LAY şəklində, yəni A variantında yazılan formada lay olaraq olmalı idi. Ona görə bir D variantı yanlışdır, çünki burada lay yox, lay felinin keçmişi verilib. E variantında isə yenə də tamamlığımız var. Pipe boru. Ona görə də tamamlıq var deyə lay feili olmalı idi. Y-dan sonra tamamlıq gəlmaz. Deməli, E variantı da yanlışdır. Doğru cavab B variantı idi. 4-cü test tapşırığı inversiya bölməsinə aid olan e, belə deyək, bir test tapşırığı idi və inversiya bölməsindəki qaydalara diqqət yetirsəz, biz e, qaydanın hansı şəkildə deyirik? Deyirik ki, only plus zaman bildirən sözlər inversiya yaradır. Bəli, amma inversiya köməkçi feilin vasitəsilə yaranmalıdır. Yanlışı istədiyi üçün doğru cavab B variantıdır. Digər variantlarda yanlışlıq yoxdur. Niyə yanlışdır B variantı? Çünki dediyimiz kimi "only later" inversiya düzəldir, amma köməkçi və passiv feil vasitəsilə düzəldilməlidir. Qısaca ipucu deyim sizə, ümumi sual formatı necə düzəlirsə, bu da o şəkildə düzəlir. Yəni ümumi sualda "he managed" necə sual verir? "Did he manage?" düzdür. Burada da eynilə. "Only later did he manage to get permission" olmalı idi doğru versiyada. Yanlış olduğu üçün el yanlış cavab tələb olunduğu üçün doğru cavab B variantıdır ə bu dəfsə biz yanlış cavabı müəyyənləşdirməli idi deməli variantlarda baxsaq insure, assure sözləri verilib a, bilir birinci əşurdan başlayıq əşur samıdir yəni kimisə nəyəsə əmin etməkdir a, sonra insure yəni i e", inglish e i ilə yazılan nəyinsə insure something də nəyinsə olduğuna əmin olmaq, garantiyalamaq, nəyinsə olacağını olduğunu a, digər a ilə yazılan isə insure bu o, sığorta ilə bağlı şeylərdir. Məsələn, maşını sığortaltmaq, evi sığortaltmaq. Əslində <coughs> indi biz burada yanlış variantı məyənnəşdirməliyik. Deməli, A variantında deyilir ki, əmin ol. Nəyə? İşıqların hamısının söndürüldüyünə. Bəli. Nəyə sual verə bilərik? Insure something tələb ödənilibmi? Bəli, A doğrudur. B variantı yenə insuring ə, nəyə? The symptoms don't return. Simptomların geri qaytmayacağını. Bu da doğrudur. C variantı yanlıştır, çünki burdakı insure məchuldadır düzdür bu cümləni tapmağın ən rahat yolu məluma çevirmək idi. Məsələn the they insured as deyə bilərik məxəyyf çünki insure something to somebody deyil assure somebody idi. Yəni onlar bizi əmin etdilər ki, mümkün hər şey edilir. Ə, yəni they assured as olmalı idi. Məhkulada we were assured, insured yox, assured olmalı idi. Yanlışı istədiyin yanlış cavab C variantıdır, yəni C doğru cavabdır. D variantı yenə baxın, insure, əmin olmaq nəyə? İşçilərin hüquqlarına hörmət edildiyinə. E variantında insure yenə də əmin olmaq neyə təmin etmək? Neyi? Security for tourists. Turistlərin təhlükəsizliyini. Yəni bunların heç birində problem yox idi. Çünki hər hansından sonra yenə dediyimiz kimi insure something tələbi ödənilirdi. C variantı yanlış idi, çünki orada assure somebody məcburola çevrilib. Somebody was assured şəkildə olmalı idi, insure yox, assured. Ona görə yanlış